Ənənə savabına toliq ərisməkçi bolsunuz və şundaqla onun ruhunu hiss qılmaqçi bolsunuz, onun sünnətlərgə aktib əməl qılın. Ruzunun sünnətlərindən birinci, keçinin axırıda su ilə bolsunu səhurluq yeyiş. Peyğəmbər əleyhissəlam mündəq degan, səhurluq yeyiş bərəkətdir. Bir yutum su içib bolsunu onu təşləmənglər, çünki səhurluq yeyicilərə Allah rəhmət qılədu və pərishtələr mə Allahdan məğfirət tələb qılədu. Şikinci iftarlığı ezan bilan birgə höl xurmudan burun qılış. Əgər höl xurmu olmasa, quruq xurmudan qılış. Quruq xurmumı olmasa, Peyğəmbər Əleyhissəllaminin hədisidə keçiləninə dəq su bilan qılış. İftar qılğanda Peyğəmbər Əleyhissəllaminin bunu duasını qılış. Zahaba zəm ubtallat il uruq vətbəl əcr inşə Allah. 4-cü Roza tutquclarını iftar qılduruş. Peyğəmbər Əleyhissəllam mündəq degan kimki ro'za tutquchini iftor qildirsa u kishiga ro'za tutquchining ajriga o'xshash ajr beriladi. ro'za tutquchining ajridan mo hech narsa kam bo'lmaydi. 5 bashinchi ramazonda umr qilish payg'ambar alayhisalom mundaq degan ramazonda umr qilish hech haj qilganga dor. 6 oltinchi kunduzlari duo qilish va qur'on o'qish va undan boshqa ibodatlar bilan mashg'ul bo'lish yettinchi ramazon bo'lsa iymonni kuchaytirshning va shundoqila jannatga erishib do'zaxdan qutulishning obdan puristi payg'ambar alayhissalom mundoq degan ramazon eyi kelib uning gunohi mag'birat qilinmay chiqib ketgan odamga voy isi